Bir daha ya da salat tekrar, bu çok vacip bir tekrardır ki, Zengezur dəhlizi bizim için tekrar lojistik bir hansısa bir, biz bir, demek devletimizin bir tarafından başka bir tarafına gitmek yolu değil. Ciddi bizim milli təhlükəsizlik məsələsidir ve aslında bu yolun Ermənistan tarafından faktik olarak bağlı saxladılması bu Azərbaycana karşı təhdidin ve təhlükənin kalması demek. Yolun açılması bizim bir daha təhlükəsizlik, bizim milli təhlükəsizlik məsələmizin üstəlik beynəlxalq təhlükəsizlik məsələsidir. O qeyd olunan operasiya koridoru baxımından, çünkü o təkcə iqtisad gediş-gəliş üçün nəzərdə tutulmuş bir vasitə deyil, xalqlar ve dövlətlər arasında bu cür yolların, bu cür demək əlavələrin olması xeyir dərəcədə, həm də onların istər birbaşa ilə hərbi təhlükəsizliyi, istər iqtisad təhlükəsizliyi, yəni istər geopolitika, istər geoiqtisadiyyat tərəf, iqtisadi baxımından mühüm komponentlərdir. Üçüncü isə mən xüsusən ona o məsələyə diqqəti cəlb eləmək istəyirəm. Bu Ermənistan tərəfi, mən təsadüfən toxunmadım, Ermənistanın militarizasiyası məsələsi ortada. Silahlandırılması. Bu onu göstərir ki, Ermənistan yenidən sanki o boşalmış Azərbaycanın qələbəsi, özünün məğlubiyyətinin nəticəsində bir növ o boşalmış o gərginlik bateriyasını yenidən o təcavüz enerjisini orada yığmağa başlayır. Və bu da bütün Cənubi Qafqaz, bütün region üçün və bütün xalqlar və dövlətlər üçün birinci növbədə də təbii ki bizim üçün bir çox ciddi bir təhlükə kimi qalır. Ona görə mən təkrar bunu deyirəm. Ermənistan dövləti ətraf qonşu dövlətlərə və Azərbaycana bir təhdid mənbəyi kimi aradan qaldırılmalıdır. Dərhal onu yozmaq lazım deyir ki, yəni Ermənistan dövləti aradan qaldırılmalıdır. Bu Paşinyan iradəsidir. Ermənistan dövləti yox. İstər Paşinyan olsun, indi vəziyyət dəyişmişdir. İstər Köçəriyan olsun, dəxli yoxdur. Yəni Ermənistan nə qədər ki, oradakı idarəçilik üsul idarəsindən hansı siyasi qüvvənin hakimiyyətdə olmasından asılı olmayaraq qonşu dövlətlər üçün, yəni ərazi iddiası irəli sürürsə, həmin xalqlara qarşı irqçilik xəttini, məsələn, türkofob siyasətini yürüdürsə, türklərə ümumiyyətlə nifrət məsələsini qoysa, deyirsə ki, bunlar gəlmədi bura və burada bunlar getməlidirlər deyək ki, hadisə Altay və s. bilirsiniz nə deməkdir? Bu etnik təmizləmənin ideolojisidir. Bu elə bir məsələdir ki, belə bir dövlət, belə bir demək xalq, belə bir millət burada təhlükə mənbəyi, təhlükə mənbəyi kimi qalırsa, bu şəkildə aradan qalxmalıdır. Bu olmazsa olmazdır. Mən bunu dərhal da hətta sosial şəbəkələrdə yozmağa başlayıb, ki, keçmiş başnazir bəs deyir ki, Ermənistan dövlətini məhv eləmək lazımdır, ləğv eləmək lazımdır. Bəli, Ermənistan dövlətini təhdid mənbəyi olaraq ləğv eləmək lazımdır. Təhlükə mənbəyi kimi, yoxsa prinsip etibarilə doğrudur, mən o fikirdeyim ki, sözün doğrusu, ermənilərin ən gözəl inkişaf eləmiş, tərəqqi tapdığı və gözəl yaşadığı, rifah yaşadığı demək, bütün öz qabiliyyətləri varsa, nə varsa, onu açıqladıqları məsələ böyük dövlətlərin, imperiyaların, o cümlədən Türk dövlətlərinin, məsələn Osmanlının tərkibində olduğu dövlətdir. Müstəqil dövlət olan kimi, müstəqil Ermənistan yaranan kimi elə birinci zərbəni ermənilərin özlərinin başında çatdırdı. Həmin dövlətin yaratdığı o təhlükə və təhdid. Bu başqa, bu mənim deyək ki, özəl subyektiv bir ideoloji fikrimdir. Amma bir daha təkrar edirəm, indi mən Ermənistan ermənilərin bir beynəlxalq hüququn subyektidir, Ermənistan bir qonşu dövlətdir şübhəsiz ki. Amma bu aradan qaldırmalı təhlükə və təhdid mənbəyi kimi. Məsələn, silahlanmışlar mən yuxarıda militarizasiya edir. Kimə qarşı silahlanır? Bizə qarşı silahlanır. Növbəti, deməli, növbəti bir təcavüzü biz gözləyirik. Arxasından hansısa bir beynəlxalq güc alar. Məsələn, indi ümid edirlər ki, düzdür, xeyir dərəcədə bir xəyalidir, başqadan bir məsələ deyil. Ama Rusiyanı alsa və yaxud hansısa bir məqamda Rusiyanın və qərbin maraqları üstə düşsə bizə qarşı, türklərə qarşı, Türkiyəyə qarşı, İslam ölkələrinə qarşı imperialist maraqları olur. Zaman zaman rəqabəti bir də görürsən uzlaşırlar və bölüşürlər bəzi yerləri. İndi demək üst-üstə düşərsə elə bir təhlükənin içində ola bilərik biz. O baxımdan da bir daha təkrar mən gizlətmirəm, yeri gəlsə hətta silahlı qüvvələrdən istifadə etməklə ki bu BMT-nin o gün bir diskussiyada, demək televiziyaların birindəki diskussiyada hörmətli beynəlxalq hüquq üzrə mütəxəssislərdən biri Beynəlxalq Cinayət Məhkəməsinin o statusunun müxtəlif maddələrini gətirərək deyir ki, bizi buna görə bu cür cəzalandırırlar, bu şəkildə deyək, bizi qarşı tədbirlər görürlər və s. Mən dərhal dedim ki, ondan da üstün olan Birləşmiş Millətlər Təşkilatının özü müdafiə demək hüququnun 51-ci maddə var. Ki, Ermənistan açıq aydın bizə qarşı silahlanırsa və deyirsə ki, biz güclənməliyik, özümüzü müdafiə eləmək üçün yox. Biz torpaqları qaytarmaq üçün yolların nəzərində güya, Bakını işğal eləmək üçün və s. və ilaxı üçün biz Azərbaycan necə ki 30 il, 25 il
hazırlaşdı. Biz de hazırlaşıb onu təşkil eləməliyik. Onu biz onu gözləyə bilmərik. Biz gözləyə bilmərik ki, bizim üstümüzə gəlsin bu. Yerevan daxil bütün Ermənistandakı ərazimə baxımından deyirəm. Mülki obyektləri yox, bütün hərbi obyektlər legitim demək hədəf halına gəlir və açıqçası o cür dövlət, təzabüskər dövlət, potensial müharibə mənbəyi özü legitim bir hədəf halına gəlir. O baxımdan qayıdıram sizin sualınıza ki, həm də Zəngəzur bu dəhlizi koridoru deyirəm. Məsələ o dedim milli təhlükəsizlik məsələsidir. Demək bir çox başqa geoiqtisadi geopolitik əhəmiyyətə malikdir. Həm də əsasən hərbi təhlükəsizlik məsələsidir. Açıq mənasında hərbi təhlükə təhdid mənbəyidir. O baxımdan bu məsələ də həll edilməlidir və indi prinsip etibarilə fundamental sülh müqaviləsinə doğru aralıq mərhələlərdə prinsipcə müxtəlif sənədlər ola bilər. Məsələn, deyək ki, çərçivə sənədləri, xarakterli sənədlər imzalana bilər. Müəyyən başqa sənədlər. Amma mən sözün doğrusu yenə qayıdıram o diskussiyalara. Məsələn, deyilir ki, mən bir fikir, mənim yoxdur bu, ümumiyyətlə bir əlifba xarakterli bir fikirdir ki, istənilən sülh müqaviləsi müharibə başlayanda bitir. Müqavilə, sülh müqaviləsi bağladıq, təhlükələrin aradan qalmasının da təminatı yox. Yenidən həmin sülh müqaviləsinin çətiri altında o müqavilənin diqqət edir, real sülhün yox. Çətiri altında yenidən müharibəyə hazırlıq gedir. O sülh müqaviləsi faktiki, o adı sülh müqaviləsi olan həmin sənəd növbəti müharibə üçün bir elə bir ki, bir akumulyator rolunu oynayır ki, sən imkan yaradasan hazırlaşıb o həyata keçir. O baxımdan mən açıqçası indiki vəziyyətdə, xüsusən necə olaraq ki, Rusiyanın da orada çox ciddi belə görünür ki, adımlar alsan, bu Zatulinin bu yaxında bir maraqlı açıqlaması oldu. Əsas ermənilərin Rusiyadakı dostlarından biri oldu. Və Azərbaycana qarşı da həmişə ən kəskin çıxış eləyən bir Azərbaycanofob Rusiyadakı siyasəti yürüdən şəxslərdən biridir. Orada gümrünün adı çəkdi, Aleksandr Orzor Rus hərbi bazasının qərarı ştabı orada yerləşir. Və bütün indi Ermənistan hayısı aldı o müəyyən Paşinyan və onun tərəfdarları ki, bu bizi artıq ilhaqla hədələyir. Çünki gümrü yox, Aleksandropol sözünü işlətdi və dedi ki, bura ümumiyyətən Rusiya tərəfindən, o həqiqətən delədi. Rusiya, mən əsrlərə uzağa getmirəm, Aleksandropolda bu daşnaq hökuməti çox biabırçı bir və o yaranacaq hətta Ermənistan dövlətinin paytaxtı dar olmalı idi güya, sürü şəkildə ora. Onu Ruslar qaytardı, adını elədilər gümrü, bazı saldılar və ilaxı və s. O baxımdan da, amma əslində gümrü adı bizim addır və necə deyirəm, ərazi də bizimdir. Bizim həyatı maraq dairəmizə daxil olan məsələdir. Ermənistanda Rusiyanın işğalı məsələsi, mən bir diqqət edeyim. Bizim üçün təhlükədir. Biz necə yol verə bilərik ki, Rusiya bizim üçün bu qədər mühüm olan bir obyekti yenidən açıq işğal və ilhaq edəcək. Əgər Rusiya o cür hərəkətə keçərsə, mənim fikrimcə, Türkiyədə, Rusiya, Azərbaycanda bu məsələdə, o koridor məsələsi daxil o məsələlərin həllində istifadə prosesində kənarda qala bilməz.